Fövqəladə Hallar Nazirliyi tərəfindən Hirkan Milli Parkında baş vermiş yangının bir istiqamətdə söndürülməsi təmin olunub. Yangının davam etdiyi digər istiqamətdə isə təxirə salınmaz tədbirlər davam etdirilir. Yangının söndürülməsinə relyef şəraitinin mürəkkəbliyi, habelə havanın küləkli olması maneələr törədir. Ancaq buna baxmayaraq yangının daha geniş əraziyə yayılması və Milli Parka daha böyük ziyan vurmasının qarşısının alınması məqsədi ilə zəruri tədbirlər davam etdirilir. Qeyd edək ki, yangınla mübarizəyə Fövqəladə Hallar Nazirliyi aviasiya dəstəsinin BE-200CS tipli amfibiya təyyarəsi, Cənub Regional Mərkəzi, Dövlət Yanğından Mühafizə Xidməti, Mülki Müdafiə Qoşunları və Xüsusi Riskli Xilas Etmə Xidmətinin müvafiq qüvvələri, eləcə də Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yerli qurumlarının əməkdaşları cəlb olunub.